Formula 1 Azərbaycan Grand Prix'si bütün dünyaya ses salır. Paytaxtımıza yarışları izlemek için dünyanın dört bir yanından turist axını devam edir. Bu kimi mütəbər tədbirlerin ülkemizde keçirilmesi turizm sayesinde de tövbəsini verir. Formula 1 Azərbaycan Grand Prix'sini izlemek için dünyanın müxtəlif ölkələrindən gələn məşhur blogerler, milyonlarla izleyicisi olan sosial şəbəkə səhifələrində paytaxt Bakı ve Grand Prix ile bağlı maraqlı paylaşımlar edir. Artıq bir neçə gündür ki, paytaxt Bakıda dinamik və həyəcanlı anlar yaşanır. Şəhərimiz yenə də qonaq qaralıdır. Söhbət təbii ki, Formula 1 yarışlarından və bu yarışlara maraq göstərib ölkəmizə gələn turistlərdən gedir. İndi mərkəzi küçələrdə və tarixi içəri şəhərdə addım başı qarşımıza müxtəlif millətlərdən olan turistlər çıxır. Bugünlərdə Bakını daha çox gəzib görməyə səy göstərən qonaqların ölkəmizlə bağlı təəssüratları həmişəki kimi ən yüksək səviyyədədir. Çox əladır. Tikilən binalar diqqətimizi cəlb etdi. Ailəvi gəlmişik və bu yerləri gəzmək çox gözəldir. İnsanların mehribanlığı adamı özünə çəkir. Bakıda olmaqdan və yarışları izləməkdən həzz alırıq. İnsanlar çox qayğı keçdi. Nə zaman sual yaransa, həmişə kömək etməyə hazırdılar. Çox zəngin ölkədir. Binalar, memarlıq abidələri, alov güllələri gözəldir. Bulvar, içəri şəhər gəzmək üçün əla yerlərdir. Təəssüfləndiyim tək şey vaxt azlığıdır. İnsanlarınız möhtəşəmdir, xoş niyyətlidir. İlk dəfədir ki, Bakıdayıq. Demək olar ki, bütün yerləri gəzmişik. Yeməkləriniz Belarusiyada olduğu kimidir. Bakıya ilk səfərimizdir. Çox gözəl şəhərdir. Təhlükəsizlik yüksək səviyyədədir. Yeməklərinizi bəyənirik. Çoxlu paylaşımlar edirik. Paytaxtın tanıdılmasına, çoxlu sayda turistin səyahətinə və nəticə etibarilə ölkəyə əlavə gəlirlərin gəlməsinə yönələn yarış həm də bizim üçün digər potensialların üzə çıxmasına xidmət edir. Bura başlıca olaraq yenidən qurulan azad olunmuş torpaqlarımızın turizm imkanlarının təbliğatı daxildir. Azərbaycanda bu kimi mütəbər tədbirlərin keçirilməsi gələcəkdə Azərbaycana gələn turistlərin sayını daha da artmasına gətirib çıxaracaqdır. Son zamanlar Şuşa şəhərində beynəlxalq tədbirlərin keçirilməsi buna gətirib çıxardır ki, əlbəttə ki, yəni Azərbaycanda turizm bazasını genişlendirmeye esas verir. Füzulda beynəlxalq havalimanı, Zəngilan havalimanı, beynəlxalq havalimanı istifadəyə veriləcək. Bu kimi layihələr yəni Laçında da icra olunacaq. Bu deməkdir ki, yəni bölgəyə həm turist axınını, eyni zamanda bölgəyə həm logistik baxımından, həm də eyni zamanda investitorların rahat şəkildə bölgəyə böyük investisiya yatırmasına mümkün şərait yaradacaqdır. Formula 1 yarışlarının Bakıda keçirilməsi həm də dünya mediasının maraq dairəsindədir. Bu da öz növbəsində Azərbaycanda baş verən əhəmiyyətli tədbirlərin dünya ictimaiyyətinin diqqətinə çatdırılması deməkdir. Formula 1 yarışları üçün əla yarış trassaları düzəldilib. Yarışların keçirildiyi əraziləri xüsusi bəyəndim. Formula 1-i izləmək çox həyəcanlıdır. Bakıda olmaqdan həzz alırıq. Bura mənə Avropa ilə Asiya mədəniyyətinin qarışığını xatırladır. Dolma çox dadlıdır. Doğrudan da çox gözəl şəhərdir. Hər yerdə tarixin bir parçasını görürük. Formula 1 yarışlarını izləmək üçün gəlmişəm. Bakıda bu yarışlar daha həyəcanlı keçir. Hər cür xalçaları, bəzək əşyalarını bəyənirəm. Xüsusən naxışları diqqətimizi çəkir. Şəhərin memarlıq abidələrini bəyənirəm. Bura yenidən gələcəyik. Çünki Bakı hər il inkişaf edir və gözəlləşir. Biz aşıq olduq şəhərin tarihinə, şəhərin binalarına. Genel olaraq şəhər aşırı böyle geniş, rahat dolaşabiliyoruz. Ben keşke önceden gelseydim. Formula 1 sayesinde Bakı'ya geldiğim için ben de çok mutluyum. İyi ki geldik. Pist harika, şehir çok güzel. Formula 1 Azərbaycan Grand Prix'sini izləmək üçün dünyanın müxtəlif ölkələrindən gələn məşhur blogerlər sosial şəbəkə səhifələrində paytaxt Bakı və Grand Prix ilə bağlı maraqlı paylaşımlar edir. Instagramda 1,9 milyona yaxın izləyicisi olan ABŞ-da yaşayan İranlı blogger Sadaf yarışın keçirildiği Bakı şəhər trekindən paylaşımlar edib. Şəhərin görkəmli yerlərindən, xüsusən içəri şəhərdən Şirvanşahlar sarayından, Dənizkənarı Milli Parkdan, burada təşkil olunan konsert proqramından xeyli paylaşımlar edən Sadaf milli yeməklərimizin çox dadlı olduğunu vurğulayıb. Türkiyəli məşhur aktyor və blogger Anıl Altan Instagramdakı 1,2 milyon izləyicisi olan səhifəsində Bakı şəhər halqasından, İçəri şəhərdən və Heydər Əliyev mərkəzindən maraqlı paylaşımlar edib. O, xüsusilə Heydər Əliyev mərkəzində sərgilənən qədim milli musiqi alətlərimizin nümayiş etdirildiyi sərgiyə böyük maraq göstərib. Tanınmış blogger 1977-ci ildə kosmosa göndərilən bir peykdə Azərbaycan musiqisinin də səsləndiyini qeyd edib və burada həmin musiqini dinləmək imkanının yaradıldığını bildirib. Bakıdan paylaşım edən tanınmış blogerlərdən biri də Ali Darikton'dur. Instagramda yarım milyondan çox izləyicisi olan İran əsilli blogger, Qız Qalasından Formula 1 Azərbaycan Grand Prix'sini izlənməsini əks etdirən görüntülər paylaşıb.
Onun izleyiciləri paylaşımlara şərhlərində Xəzərin qoynuna sığınan paytaxt Bakının bənzərsiz gözəlliyi, xüsusilə içəri şəhərin ecazkar tarixi irsinə heyranlığını ifadə ediblər. Paytaxtımızın sehrinə düşənlər buradan ən gözəl xatirələrini paylaşır və Bakıya yenidən gələcəklərini deyir. Ülker Əliyeva, Elvin Quliyev, ATV Xəbər.